Azərbaycanda kütləvi taxıl biçininə start verilib. Biz hazırda Biləsuvar rayonu ərazisindeyik. Burada da taxıl biçini başlayıb. Agroservis Açıq Səhmdar Cəmiyyətinin direktoru Elmin Rəhmanov bizə taxıl biçini və agroservisin taxıl biçinində iştirakı ilə bağlı məlumat verəcək. Elmin müəllim, xoş gördük sizi. Hazırda taxıl biçini hansı yerdədir və texnika sarıdan hansı bir problem yoxdur ki? Təşəkkür edirəm, Mahir müəllim. Bildiyiniz kimi artıq ölkəmizdə taxıl biçininin intensiv dövrünə qədəm qoymuşuq. Hər il olduğu kimi bu ildə taxıl biçininə həm agroserviz açıq səhmdar cəmiyyəti, həm də özəl mexanizatorlarımız, həm hüquqi şəxslərin, həm fiziki şəxslərin mülkiyyətində olan kombaynların işə cəlb olunması prosesi həyata keçirilir. İlk olaraq biz arpa sahələrinin biçilməsi işlərini həyata keçiririk ki, bu da əsasən Biləsuvar və Hacıqabulu rayonlarından, Biləsuvar, Neftçala, Hacıqabulu rayon istiqamətlərindən başlayır və artıq bir demək olar ki, Aran bölgəsinin tam hamısında kütləvi arpa biçini həyata keçirilməkdədir, başlamışdır. Ümumilikdə ölkədə 1900-dən yuxarı işlərə kombaynlar cəlb olunub ki, bunun da 670 ədədinə yaxını agroserviz açıq səhmdar cəmiyyətinə məxsusdur. Eyni zamanda biz ötən il ilk dəfə olaraq Azərbaycanda tətbiq etdiyimiz 20 ədəd innovativ hillside kombaynlarında işə cəlb eləmişik. Həmin kombaynlar vasitəsilə biz ilkin olaraq Aran bölgəsində ayın 18-inə qədər arpa sahələrinin tam şəkildə bitirib başa çatdırılması və bundan sonra həm Aran bölgəsində həmin dövrdə başlayacaq, yetişməsi həyata keçirəcək, baş verə biləcək buğdaların biçilməsinə başlanılması, eyni zamanda Dağatay rayonlarında arpa biçininin həyata keçirilməsini planlaşdırırıq. Ümumi işlərin təşkilində gəldikdirsə, biz kombaynlarımızı tam Dağatay rayonlardan hal-hazırki dövrdə Aran rayonlarına tam dislokasiya edirik. Eyni zamanda fiziki və hüquqi şəxslərin istifadəsində və mülkiyyətində olan kombaynlar da sərbəst şəkildə həmin bölgələrə təbii ki dislokasiya olunur və bu dislokasiya prosesində biz bütün kombaynlarımızın hansı qəsəbədə işləməsinə və nə qədər yer işləməsinə məhz mərkəz ofisdə nəzarət sistemi ilə əhatə olunmuş və belə deyək inteqrasiya olunmuş kombaynlara quraşdırdığımız GPS nəzarət sistemi vasitəsilə nəzarət edirik. Hal-hazırda bizim Biləsuvar rayonunda 86 ədəd kombayn işləyir. Bunun 40 ədədi məhz agroserviz açıq səhmdar cəmiyyətinə məxsusdur ki, onun 10 ədədi agroserviz rayonunun yerli bölməsinə, 5 ədədi Cəllabat bölməmizə, digərləri isə digər rayon bölmələrimizdən bura distakasiya edəyimiz kombaynlardır. Həmin kombaynlar burada arpa biçini işini başa çatdırdıqdan sonra və digər qonşu rayonlarda arpa biçini bilirsiniz ki, günlərlə dəyişir situasiya, yəni yetişmə dövrü. Ona uyğun dislokasiyası həyata keçiriləcək və paralel şəkildə həm Biləsuvar rayonunda biz buğda biçinini həyata keçirəcəyik. Eyni zamanda yenə də qeyd etdiyim kimi paralel şəkildə hal-hazırda Aran rayonlarında da arpa və buğdanın biçinini həmin dislokasiya vasitəsilə həyata keçirəcəyik. Bu il yeni texnika cəlb olunubmu? Bəli, ötən ildən bu ilə, ötən il biz ümumi istifadə etdiyimiz kombayn 650-yə qədər idi. Bu il ilk dəfə olaraq ötən il aldığımız hillside kombaynlardan ötən il 5 ədəd istifadəyə vermişdik, amma hal-hazırda 20 ədəd istifadəyə vermişik. Əlavə olaraq, bilirsiniz ki, işğaldan azad olunmuş yerlərimizdə də qismən bizdə taxıl sahələri əkilmişdir, onların da biçininə həmin kombaynlardan cəlb edəcəyik. Eyni zamanda yerli istehsal olan Gəncə Avtomobil Zavodunun Sampo markalı kombaynlarından da 18 ədəd hal-hazırda biz biçin işlərinə cəlb edəmişik. Yəni, ötən ildən bu ildə fərqdə götürsək, 38-ə yaxın yeni kombaynlar cəlb olunmuşdur. İşğaldan azad edilmiş ərazilərdə biçin prosesində vaxt başlayacaq. Çünki orada da Aran hissəsi var, işğaldan azad olunmuş, Füzuli də var, Cəbrayıl də var. Bəli, orada da artıq biz belə deyək, Zəngilan, Füzuli, Cəbrayıl istiqamətlərində olan hal-hazırki gündə, yəni orada biçim başlamayıb, amma önümüzdəki günlərdə orada biçim başlayarkən məhz agrotexnik xidmətlər həyata keçirilən özəl şirkətlərin və eyni zamanda agroservizin kombaynları vasitəsilə həmin biçinin də həyata keçirilməsini biz həyata keçirdik. Hal-hazırda yəni oradakı Dövlət Aqrar İnkişaf Mərkəzləri vasitəsilə həmin ərazilərdə olan arpa və buğda sahələrinin yetişmə dövrü izlənilir ki, o barədə məlumat verilən kimi həmin yerlərində biçinin həyata keçirilməsi başa çatdırılacaqdır. İldən ilə fermerlər arasında texnika sahədən narazılıqlar azalır. Amma yenə də ötən ildə var idi belə
narazılıqlar ki, texnika verilmədi, texnika çatmadı. Bu il texnika çatışmazlığı ilə bağlı bir problem var mı? Yoxsa keçən ilki narazılıqlar araşdırılıb və səbəblər aradan qaldırılıb? Bəli, biz belə deyək, ümumi risklərimizi təhlil edərkən ilk təhlil edədiyimiz risklərdən biri də ötən il çağrı mərkəzinə daxil olmuş vətəndaş müraciətləridir ki, hansı səbəbdən bu müraciətlər verilir və bu müraciətlərin yenidən baş verməməsi üçün hansı tədbirlər görülməlidir ki, belə bir riskimiz olmasın. Mütəmadi olaraq hər il belə deyək, belə bir zənglər olur. Bu il də o zənglərdən qismən olması planlaşdırılır. Çünki burada əsas məsələ az öncə qeyd etdim. Yəni biz hər bir qəsəbiyə, hər bir kəndin kombaynla təminatını dislokasiya vasitəsilə həyata keçirə bilirik. Yəni bu ilk riskdir, bunu aradan qaldıra bilirik. Növbəti problem deyək ki, bir qəsəbənin içində o kombaynın hərəkətidir. Və ötən ildə, bu ildə biz ilk olaraq belə deyək, bir dövlət müəssisəsi olaraq onun məsuliyyətini anladıq və fermerlər arasında bir maarifləndirmə apardıq. Yəni kombayn bir kəndə daxil olduqdan sonra bir nöqtədən başlayıb, yəni axıra qədər növbəli şəkildə. Keçən üçün var idi, birinci mənim sahəmi bitirsin. Bəli, belə hallar təəssüf ki, bu gündən mümkündür. Amma yenə maksimum qaydada biz onu tənzimləməyə çalışırıq ki, qəsəbədə kombayn olsun və insanlar özləri, qəsəbə nümayəndələri, bələdiyyələr vasitəsilə öz növbəlik planlarını özləri təşkil etmiş olsunlar. Bu kombaynın həm iş əmsalını artırır. Yəni, bir kombayn kənd içində 5 dəfə hərəkət etdikdə günün yarısı itir. Böyük texnikada hərəkətində çətinlik yaradır. Amma o planlı şəkildə arda-arda sahələrə keçməklə həyata keçirəndə günə nəzərdə tutulduğundan 5 hektar, 6 hektar əlavə yerdə biçə bilir. Bu baxımdan onun maarifləndirilməsi tərəfimizdən yenə də davam etdirilir. Amma vətəndaşlarımızdan da xahişimiz olur ki, qəsəbə və kəndlər arasında, içində, öz daxillərində, öz növbəliklərində biraz bizə dəstək olsunlar. Ötən il biçim prosesi həm pandemiyanın gərgin vaxtına təsadüf eləmişdi, həm də karantin rejiminin ən sərt dövrünə təsadüf eləmişdi. Bu il karantin rejimi xeyli yumşalıb, yoluxma sayında azalma var. Bu il keçən illə müqayisədə artım gözləyirsinizmü taxıl sayəsində? Təbii ki, məhsuldarlıq belə deyək, ilk torpağın belə deyək, ona aqrotexniki qulluqların həyata keçirilməsinə asılıdır. Onun şumlaşmasından tutmuş, onun mineral gübrə təminatından sulanması, yəni vaxtaşırı onun su təminatının həyata keçirilməsində və biçinin düzgün yığımın düzgün aparılmasına ibarətdir. Bu gün hal-hazırki günümüzə qədər aparılan müşahidələr göstərir ki, məsələn, arpa sahəsində də ötən illə müqayisədə ümumilikdə işte, biçin prosesi təxminən 10 min hektardan artıq bu gün biçin həyata keçirilmişdir. Əgər nəzərdə tutsaq ki, ötən il bu günə biz 50 min hektar yer biçmişik, amma bu günə qədər o 70 min hektara yaxındır. Yəni 10-15 min artıq orada belə deyək, biçin həyata keçirilmişdir və o göstərici bizə belə deyək, əsas verir ki, bu il ötən ilə nisbətən məhsuldarlıq yaxşıdır. Bu da bir vasitə mineral gübrə təminatı. Alaqotlardan mübarizə ilə bağlı həmin o pandemiya dövründə təminatın həm şirkətlər, həm aqroservis tərəfindən yüksək səviyyədə həyata keçirilməsi və eyni zamanda fermerlərimizin karantin dövründə məsələn o qaydalara əməl etməklə işləməsi imkanlarının olmasıdır. Bilirsiniz ki, həmin dövrdə operativ qərargah tərəfindən fermerlərimizə şəraitlər yaradılmışdır, bəli, texnikaların da işləməsinə icazə verilmişdir. O baxımdan heç bir risk yaşamadıq. Ümid edirik ki, inşallah bu biçin sonrası yüksək səviyyədə məhsulları əldə edəcək. Bu texnikaların istifadəyə verilməsi ilə bağlı, biçin prosesinə cəlb olunması ilə bağlı qiymətlər də bir daha xatırladaq ki, bir kombaynın tutaq ki, gəlib ərazidə işləməsi neçəyə başa gəlir? Bəli, biz bugün ötən il bizdə taxıl biçini bildiyiniz kimi 38 manata qədər idi biçin yəni yuxarı həddi. Yəni bu dağlıq və aran rayonlarına görə dəyişir. Biçinin yuxarı həddi o deməkdir ki, bu maksimum müəyyən edilmiş hədədir. Yalnız dağlıq rayonlara aiddir. Çünki orada kombaynlar xüsusi verifli ərazilərdə işləyirlər. Yanacaq yetkiləri çox olur, riskləri daha çox olur ona görədir. Bu il həmin rəqəm 42 manat müəyyən olunub. Bu 4 manat fərq məsələn yanacaq dizelinin qiymətində olan fərqdir ki, ondan əlaqədar olaraq artmışdır. Amma yanacaq dizelinin artması ilə bağlı bilirsiniz ki, Nazirlər Kabineti ilə bağlı qərarı olub və həmin fermerlərimizə həmin fərqin, yəni yanacaqda yaranmış fərqin subsidiya formatı ödənilməsi həyata keçirilmişdir. Ona görə də ümumi işdə götürsək, bizim belə deyək, biz danışırıq aqroservis asayzeyinin qiymətlərindən, müəyyən etdiyi qiymətlərdə. Bazarda isə təbii ki, yerlərdə
qiyməti bazar tənzimləyir. Əgər bugün agroservisin kombaynı bir kətdə 42 manata bunu biçinə həyata keçirsə, təbii ki, odansa bir özəl kombayn gəlib 50 və ya ki, ondan yuxarı qiymətə biçinə həyata keçirə bilməz, çünki onun tələbat olmayacaq. Ona görə də qiymətləri daha çox qəsəbədə və rayonlarda bazar özü tənzimləyir. Amma bizim yuxarı həddimiz dağlıq reliyeflər, ərazilər və aran bölgələrdə ümumilikdə 42 manatdır. Yəni mexanizator fermerdən ondan artıq vəsait ala bilməz. Çox sağ olun, minnətdaram. Bir daha xatırladım ki, Azərbaycanda kütləvi taxıl biçininə start verilib. Biz hazırda Biləsuvar rayonundayıq. Agroservis Açıq Səhmdar Cəmiyyətinin direktoru Elmin Rəhmanov bizə biçin prosesi və agroservisin texnikalarının biçində iştirakı ilə bağlı məlumat verdi.